Bu gün mətbuat günü münasibəti ilə bir qrup media nümayəndəsi etiraz yürüyüşü keçirib. İlk öncə Daxili İşlər Nazirliyi önünə gələn media nümayəndələri polis tərəfindən ərazidən uzaqlaşdırılıb. Daha sonra yürüyüşü Mətbuat Şurası önündə keçirməyə cəhd edən media nümayəndələrinə qarşı polis güc tətbiq edib. Nəticədə jurnalist Nurlan Qəhrəmanlı polis tərəfindən saxlanılaraq naməlum istiqamətə aparılıb. Abid bəli, media nümayəndələri təzyiqlərinə xəbəriniz var mı? Media nümayəndələrinə təzyiqlər olunur. Zəhmət olmasa açardınız. Bizim sizə suallarımız var idi. Abid Kəlim, zəhmət olmasa açardınız. Öz başına alın. Zənir abidə. Abi çarf alın, jurnalistlərin münasibəti var burada. Abi mənim, bugün Milli Mətbuat günüdür və sizin bugünə jurnalistin başının qarşısında bu cür hükümətlər aldı. Axıra qədər çəkin. Kim başındır? Abi çarf. Abi çarf alın, jurnalistlərin münasibəti var burada. Şunda var, abi. Siz mənə mani olmayın. Niyə mani oluram sənə? Mən pres vəzqədəyim. Mən pres vəzqədəyim. Hə, başa düşürəm. O insandır. Biz ona mətbuat şurasına bağlı soruşuruq, mətbuat onun təzyiqinə bağlı. O məmurdur və o bizə cavab verməlidir. O bizə cavab verməlidir. Mani olmayın bizə. Gəl bura, gəl bura, sən məni soruş, sən məndən soruş görüm bura. Sən nə istəyirsən? Siz mənə mani olmayın. Sən elədin, sən elədin. Deyirəm sizlə görüşmək istəyirəm. İşıqlandırmıram da. Gələn problemimi sizə deyim də, ha. Polis bəki gəlib. Gəlsin də. Köfə gəlsin. Bu narahat olmayın. Sizlə bağlı gəlməyəcək. Gəlsin də, gəlsin. Niyə gəlsin ki? Gəlməsin. Gəlsin, burada da döysün də bizi. Niyə gəlməldi ki? Hər yerdə döyürlər də. Təzyiq göstərir. Xanım, narahat olmayın. Sizə burada heç kəs təzyiq göstərə bilməz. Heç kəsə heç nə deyə bilməz. Biz sadəcə ağ kağızla öz etirazımızı bildiririk. Sizə nə deyək? Bizi yazmağa qoymurlar. Sadəcə maraqlı adamda gəlmişsiniz mətbuat şurasının qabağına. Yazmağa qoymurlar, çəkməyə qoymurlar, işıqlandırmağa qoymurlar. Kanal 13 internet televiziyası bloklanır. Meydan TV, üzr istəyirəm. Adı neydi? Əvəz bəy. Əvəz bəy. Əvəz bəy. Siz deyirsiniz yazmağa qoyurlar. Əvəz bəy. Əvəz bəy, Azərbaycanda Kanal 13 internet televiziyası, Meydan TV, Azadlıq radiosu kimi televiziyalar və saytlar bloklandı. Nəzarət şurasının dediniz əməkdaşlıq. Siz necə düşünürsünüz? Həqiqətən mən onlar dövlət çevrilişinə cəhd edirlər, nə olurdu? Mətbuat şurasının əməkdaşısınız da siz? Mətbuat şurasının əməkdaşıyam. Bana niyə cəzə verirsiniz? Kanal 13-ün əməkdaşları, Meydan TV-nin azaldığının əməkdaşları. Bax, mənim niyə cəzə vermirsiniz? Mənim işim burada. Nə aparırlar? Yox, bir dəqiqə. Siz kim? Sizə nə lazımdır? Yox, qulaq as, qadaş. Siz kimsiniz? Siz kimsiniz? Kimsiniz? Arax, gəl, gəl. Arax, gəl, yaxşı. Yəni, siz sual verdiniz də. Bəli. Burada da polis müdaxilə eləyir. Müdaxilə eləmir, bir görürsünüz ki, müdaxilə eləmir. Azərbaycan Mətbuat Şurasının qabağında da müdaxilə eləyir. Bax, 5-6 nəfər adam yığılıb bura. Niyə axı siz ona deməlisiniz ki, narahat olmuyor? Bizim silahımız, bax, budur, bu, bu. Bax, təsəvvür edin ki, insanlar yığılıb da, insanlar yığılıb bir yerə. Bu indi polisdir, gəlir, o icazəli aksiyalarda da polis deyanır. Burada müdaxilə deyəndə, indi bura gəldi. Bir kəndə səbəl rayonundan bu qədər izləyib. Siz düşünürsünüz ki, biz yazsaydıq ki, hörmətli Amaşov gəlirik sizə etiraz eləməyə, bizə icazə verəcəkdir. Çox az sayılır. Yox, indi o siz deyirsiniz. İndi işdə deyirsiniz. İş günüdür, nəcəb işidir. Dəfələrlə zəng vurmuşam, hətta müsahibə almaq üçün zəng vurmuşam, Amaşov təlaşa düşüb. Burada belədir. İndi bizim telefon nömrələrimizi götürün, təkcə əlaqə saxlayıb çağırarsınız da niyə götürmürsünüz? Fəxri xiyabana niyə götürmüşdür? Niyə götürmürəm ki? Siz götürün baxın. Elçi bəyin məzarını ziyarət eləmək, onu mətbuata gətirən Elçi bəyin məzarını ziyarət eləmək. Həsən bəy Zərbabinin bürünləri məzarı ziyarət eləmək. Aydın. Bəs Elmar Hüseynovun məzarı ziyarət eləmək? Elmar Hüseynovun məzarı ziyarət eləmək.
Bəs niyə qatilin tapılması ilə bağlı heç bir addım atılmır? Siz qəribə danışırsınız. Mən nə bilim, bizim maraqlı olan bir məsələ var. Mətbuat şurası yaranında qeyd olunur ki, Azərbaycanda jurnalistlərin hüquqları müdafiəsi olunacaqdır. Öldürülən jurnalistlər, həbsdə olan jurnalistlər, onlara bağlı heç bir bəyanat verməyib mətbuat şurası indiyə qədər. Heç bir bəyanat, heç yanda dərc olunmayıb. Mətbuat şurası dəfələrlə bəyanatlarda veribdir jurnalist hüquqlarını, əgər hər hansı bir şəkildə Elmar Hüseynovla bağlı 3 dəfə nədir, hüquq mühafizə orqanlarına müraciət olunubdur, bilmək istəyirsinizsə, siz bilmirəm, xəbəriniz yoxdur. Amma 3 dəfə müraciət olunub. Bəli, müraciət olunub. Və müraciət olunub, onun qatillərinin tapılmasından bağlı. Bəli, bəli, olub. Amma nəticə tələb olunmuyor. Nəticə tələb olunmuyor. İkincisi, hər hansı bir jurnalist, Azərbaycanda ümumiyyətlə elə bir hal olmuyor ki, jurnalist, hər hansı bir jurnalistlə bağlı, hər hansı bir insident baş versin. Mətbuat şurası ona bu verir. Əziz Orucovla bağlı, heç bir Bakı Kanal 10 internet televiziyasının Bakı Kanal 10 rəhbərinin üzr istəyirəm. Ümumiyyətlə, Seymur Səhvinin həbsi ilə və yaxud da Əftan Muxtarın həbsi ilə bağlı, mən Mətbuat şurasının hər hansı bir bəyanat verdiyini görməmişəm. Əflatun Amaşov dəfələrlə bununla bağlı müxtəlif sahələrdə, müxtəlif fikirlərdə çatdırıb olur. Amma siz qeyd edirsiniz, Kanal 13-ün Bakı Orsa rəhbəri Əziz Orucovla bağlı heç bir şey yoxdur. Bir dəqiqə, məhkəmədə iştirak eləmək, bir dəqiqə, üzr istəyirəm, məhkəmədə iştirak eləmək Mətbuat Şurasının işi deyil. Siz monitoring aparırsınız, bəs nəyin əsasında monitoring aparırsınız? Biz monitoring aparırıq, müxtəlif, deyək ki, dil pozuntuları baş verir. Yəni, Mətbuat Şurasının vəzifəsi olaraq kifayətlənir. Əvəzinə siz sadəcə sözlə bağlı monitoring aparırsınız. Yox, bir dəqiqə, siz indi sözlə Mən deyirəm ki, siz deyirsiniz, bayaqdan monitoringin aparırıq. Siz məhkəmədə necə monitoring aparmırsınız? Yox, məhkəmədə, məhkəmə ali bir strukturdur. Orada monitoring aparmağa heç ehtiyac da yoxdur. Yəni, mən əvvələt... Siz inanırsınız ki, məhkəmə ədalətli qərar çıxarır? Bir dəqiqə, mən nə deyək, inanıram, inanmıram, bu yəqin ki, söhbətin mövzusu deyil ümumiyyətlə. Mən inanıram, həlbəttə inanmalıyım. Sizin hesabatınızda nə qədər həbsdə olan jurnalist var? Bu bizə çox maraqlıdır. Bizim hesabatımızda həbsdə olan jurnalistlərlə bağlı hesabat aparmırıq. Nəyə görə? Yox, bir dəqiqədə. Axı bizim işimiz onunla bağlı deyil. Mən sizə konkret olaraq sual verdim. Üzr istəyirəm, çox üzr istəyirəm. Konkret olaraq mən sizə sual verdim. Mən sizə konkret olaraq sual verdim. Kanal 13 internet televiziyasının Bakı Orsa rəhbərinin ölkədən çıxışa niyə qadağa qoyulubdur? Və Mətbuat Şurası heç Mətbuat Şurası bəs niyə görə hüquqlarını qorumur Azərbaycan jurnalistlərinin? Onun hüquq mühafizə bir dəfə də o Əziz Orucu özü gəlib Mətbuat Şurasına müraciət edib belə şey. Bəs nə üçün Nəzarət Şurasının əməkdaşısınız? Gəlin şəxsi müraciət edirsiniz. Gəlsin rəsmi qaydada müraciət eləsin Əziz Orucov ki, bizim mənim ölkəmdən çıxışıma qeyri-qanuni qadağa qoyulub. Mən də onunla bağlı öz fikirlərimi bildirim. Azad medya susturula bilməz! Azad medya susturula bilməz! Azad medya azadlıq! Azərbaycanda reallıq bax budur, baxın. Azərbaycanda reallıq budur. Siz kimsiniz ümumiyyətlə, milli geyimdəsiniz, təqdim edin. Şahlar, qarşısını kəsin, qoymayın gətsin. Nə aparırsınız? Dayanın, sürməyin. Cünasını yapar, bizim sürüdə keçəsin. Necə aparırsınız? Müdafiə eləməyin. Edəcək həmkarımız da bizim, necə müdafiə eləməyin? Saxlayın maşını. Nurlan! Elə kimi gəldi ki, oturma, apara bilərsiniz. Azad medya susturma bilməz. Nə ixtiyarınız var? Əfqan Muxtarlı azadlıq, Sevrəzi azadlıq. Bak görsən ölkədə mətbuat yoxdur. Yəni bağlayın buranı çıxıb gedin. Pul yığmağa oturursunuz. Mən də bilirəm səni kim göndərib. Məni eşib göndərməyib. Məni göndərən atabatası nədir? Yalan deyən doğraşdı. Yekə danışma. Yaxşı, qutar sələm. Mən özüm gəlmişəm bura. Gəl yekə danışma. Dayan az yoxda şəhər məhkəməyə verir. Haqqaydınız. Yekə danışma. Lütfən bizə işləməyə şərait yaradın. Bu bəyəxdə biz danışırıq, qeyd eləyirdik ki, bu monitoringinizə düşəcək. Bu monitoringinizə düşəcək, yoxsa özümü rəcət eləməyə nəzər alasınız? Xanıma deyəsin, mən düşürəm. Yox, mən... Başlaşmışsınız belə bir hafizəni, yoxsa birinci dəfədir görürsünüz? Baxın, mülki yeni şəxslər apardı onu, heç bir forma yox. Bu adam oğurluğudur, yoxsa...
Nədir, maraqlandınız mı ümumiyyətlə? Nə tədbir görəcək mətbuat? O öz münasibətini bildirdi, zəng vurdu. Dedi ki, ehtiyac yox idi polisin bura gəlməyinə.